Tərtər rayonunda Azərbaycanın dövlət müstəqilliyinin bərpasının 28-ci il dönümü münasibəti ilə müstəqilliyimiz əbədidir şüarı altında yürüyüş keçirilib. Tərtər rayon icra hakimiyyətinin gənclər və idman idarəsinin birgə təşkilatçılığı ilə keçirilən yürüyüşdə 6000-ə yaxın gənc iştirak edib. Tərtər şəhərindəki bayraq meydanından işğaldan azad edilmiş Xarq qəsəbəsindəki Marağa 150 abidəsinin qarşısına dək davam edən yürüyüşdə əllərində Azərbaycan Respublikasının dövlət bayraqları tutmuş gənclər müstəqilliyimiz əbədidir, Qarabağ Azərbaycandır şüarları səsləndiriblər. Tərtər rayon Gənclər və İdman İdarəsinin rəis müavini Şəhrəm Quliyev. Bugünkü yürüyüşümüz Tərtər rayon icra hakimiyyətinin, Gənclər və İdman İdarəsinin və rayon təhsil şöbəsinin birgə təşkilatları əsasında keçirilmişdi. Yürüyüş rayonun bayraq meydanında start götürmüşdü. 7 kilometr məsafəni əhatə eləmişdi və yekunda Şıxart qəsəbəsində aprel şəhidlərinin əz xatirəsində salınmış abidə kompleksində bitmişdi. Yürüyüşün bitmə nöqtəsində abidə kompleksində müstəqilliyimiz əbədidir şüarı adı altında flashmob təşkil edilmişdir. Yürüyüşə ümumilikdə 3000-dən çox rayon gənci, məktəblilər könüllü olaraq qoşulmuşdur. Aksiya gənclərin hazırladığı flaşbomla başa çatıb. Şamxal Adıgözəlov, Ümid TV, Tərtər.